Salam, hörmətli tamaşaçılar. Abad verilişi efirdədir. Yenə ənənəmizə sadiq qalaraq həftənin şənbə günü saat 17:00-da sizlərin görüşünə gəldik. Biz yenə üst tutmuşuq rayonlara, artıq Balakəndə deyil, biz Masallı rayonundayıq. Masallı rayonunun Əhmədli kəndi. Elə bilərsiniz, mən şəhərdə Əhmədliyəm, xeyr. Masallı rayonunun Əhmədli kəndindəyəm. Burada bir ailəyə Abadın konteyneri təhvil verilib və onlar da ailə brendi Abadçılardır və bunların da ailə brendləri var. Bunlar da öz ailə brendləri Abad labelı altında öz ailə brendlərinin məhsullarını təqdim edirlər. Biz bugün gəlmişik həmin ailə ilə tanış olaq və hansı belə deyək də, məhsulları istehsal edirlər, hansı mürəbbələri, cemlər, pavidalar, mən dəqiq bilmirəm. Yəni, o haqda heç bir anlayışım yoxdur. Birazdan sizlər də bizlə bir yerdə öyrənəcəksiniz ki, bu ailə hansı brendi istehsal edir, hansı brend altında, hansı məhsulları istehsal edir. Biz onun necə deyək, həm istehsal prosesinə baxacaq, həm də belə deyək də, bizim adətənəmiz var, bilirsiniz, verilişin axırına yaxın o istehsal olunan təamlardan dadırıq və onun hansı dadda olduğunu düzdür, sizlərə çatdıra bilmirik. Yəni, biz onu ancaq bir cür deyə bilərik ki, gedib onu siz ala bilərsiniz, hardan, Bakıda marketlərdən yaxınlaşıb Abad labelı altında olan brendlərin istehsal elədikləri, o brend altında olan məhsulları alırsınız, dadına baxırsınız və bilirsiniz ki, təmiz, belə deyək də, tərkibli təam yiyirsiniz. Çox danışmayım, yarım saatdan sonra biz o dada baxacaq. Düzdür, pişmə prosesi biraz uzun çəkir, bir neçə saat çəkir. Amma belə deyək də, əsas odur ki, biz buradayıq və indi bir yaxın zaman kəsində sizi həmin ailə ilə tanış edəcəm. Hal-hazırda mən həmin ailənin, biraz əvvəl anons elədiyim ailənin həyətindəyəm. Sözüncü, mən də tanımırdım Axsaqqalı. Bax, görəm, Axsaqqal ağaçların altındadır. Gəlin, Axsaqqalla tanış olaq. Salam əleyküm, Axsaqqal. Necəsiz? Sağ olun. Özünüzü təqdim edin. Əhmədli kəndi Hadi İsmailov. Hadi İsmailov. Hadi müəllim oldu, adınız? Hadi, bəli. Hadi. Mən dayı kim müraciət edin, müəllim kim müraciət edin? Nətər, xətiriz. Yaxşı. Sizə söz aldım. Hacı kim müraciət edin, laf yaxşı. Hacı, bax, belə deyim. Nə qədər vaxtı bu işdən məşğulsuz? Bax, bu, ümumiyyətlə, bu mürəbbə bişirmə işi ilə. Mürəbbə bişirmə işi ilə biz çoxdandır, 10 ildən artıqdır ki, 14 ildir çiyələ ilə məşğuluq, ailəvi. Hə, satırıq, bu, abaddan qabaq, misal, çətinliklər olurdu. Mal ucuz gedirdi, heç alınmayan vaxtı da olurdu, elə vaxtı olurdu. Bu abad gələndən sonra malımızı satırıq. O çox olanda da qalanın başlayıb abadda mürəbbə bişirir. Bax, gördüyünüz kimi ailənin adət ənənəsi var. 14 ilə yaxındır ki, bu insanlar mürəbbə bişirirlər və abad insanlar üçün nə cür şərait yaradıb. Yəni, o əldə, məhsul əldə qalmır, yəni əldə qalıb xarab olmur və xarab olmasından ötürü də bunu dəyər dəyməzinə satmırlar. Kəndli, belə deyək də, gördüyü, çəkdiyi əziyyətin bəhrəsini qazanır. Buna görə abadda hər bir işi keçən insana öz adımdan, belə deyək də, kənd sakinləri adından dərin təşəkkürümü bildirirəm. Və onu da qeyd edirəm ki, abadın məhsulları o qədər dadlıdır ki, abad label altında olan bütün brendlərin məhsulları o qədər dadlıdır ki, yəni bunu, belə deyim də, deməkdən, mənim deməyimə inanmırsınızsa gedib marketlərdən ala bilərsiniz. Abad label altında hansı brendli sizin brendi? Nubardır, bizim brendin adı Nubardır. Bu Nubar yəqin hamıya məlumdur ki, bu Nubar məhsullardan biz istifadə edirik. Alma, əsasən çiyələkdir, bizim sənətimiz çiyələkçilikdir. Çiyələk mürəbbəsi, çiyələyin cemi, bir də almanın cemin hazırlayır. Yəni, sizin brend altında 3 məhsul var da, çiyələyin cemi, çiyələyin mürəbbəsi, bir də almanın mürəbbəsi, yoxsa almanın cemini eləmirsin? Almanın cemi, mürəbbəsi. Hə, almanın cemi, üzr istəyirəm, cemi. Deməli, gedirsiniz marketlərə, Abad labelı altında Nubar brendi
Çiyələk mürəbbəsi, çiyələk cemi, mən sözüncə çiyələk cemi yeməmişəm. Yəni, yalancı olaram da, mən dadını bilmirəm. Onu bu günləri yəqin ki, mən öyrənəcəm. Bir də alma cemi də, düzdürmü? Bax, bu üç məhsulu Abad label altında, Dubar brendi. Gedirsiniz, mən buna, belə deyim də, cavabdehlik daşıyaraq deyirəm ki, İnanın ki, peşman olmayacaqsınız. Alırsınız o mürəbbəni, bax gedirsiniz, Abad label altında, Nubar brendi altında, Nubar brendi olan istənilən məhsulu alırsınız. Əgər dadı xoşunuza gəlməsə, məni axtarın tapın şəhərdə, mən onun, belə deyək də, o qarşılığını mən ödəyəcəm. Amma xahiş edirəm, balaca bankalardan alın ki, mən qarşılığında bilim nəyə qarşılayıram. Bax, bu meyvəni öz bağlarınızdan yığırsınız da, düzdürmü? Bəli, bu çiyələk bizim bağımızda var, çox hektarlarla əkilir. Alma isə kətdə olur, öz bağlarımızda olur. Olmayanında əlavə alırıq, gətirən adamlardan alırıq, pişirib istehsal edirik. Belə deyək də, bax, abad gətirib sənəkdə konteyner qoyub, əgər sizdə alma yoxdursa, siz almanı qonşulardan alırsınız. Qonşu adamlardan, bizim qohumlarda, hər ədə olur da məhsul. İndi biz fikirləşirik ki, bizim kətdə incil ağacları çox olur, kəndin məhsuludur, qalır ağaclarda. Adamlardan müraciət edib ki, gətirək onu orada, bişirək. Hə, mən də indi demişəm ki, gətirəyin, bişirəyin, ona sertifikat da alar orada, inşallah. İnşallah. Hə, özə bu tərif olmasın, bu təmiz məhsuldur, öz məhsulumuzdur. Görürük də, indi o gün ayrıca çıxmasın, ona inanmaq lazımdır ki, bu heç qatqısı. Mənə hətta deyirlər ki, bir az şirinisin azaldı. Bu mənim, mən bunu azı tökməkdən, qarışdırmaqdan. Hə, alıcılar deyir ki, bazı şirinisin azaldın, onda lap yaxşı olar, deyim, baş üstü. Buradan bizə qonaqlar aparıblar, eləyiblər. Çox oradan sifarişlər gəlir ki, deyir, lap harcı Rusiyaza da gedən adamlarımız pay aparıb. Oradan bizə qonşu Rusa ondan dadıb, deyir, Azərbaycanın ləzzətini deyir biz burada anladıq. İsim bildik ki, çox tərifləyirlər də, doğrudan da hə, belə bir şeydir, biz yeməmişik. Hacı, mən bax sizə dərin təşəkkürümü bildirəm, doğrudan da bu ekoloji təmiz məhsulu, bax bu abadda hər bir genə bir daha deyirəm bunu, dönə-dönə deyirəm, çünki bilirsiniz niyə, bu layihə mənim o qədər xoşuma gəlir ki, Abadda hər bir əziyyəti çəksən insana öz dərin təşəkkürümü bildirəm ki, bu cür ekoloji təmiz məhsulları birbaşa istehlakçının belə deyək də öhdəsinə gətirib çıxardılar. Yəni bundan bunun belə bir labeli var. Mən belə deyirəm, bilmirəm, mənim şəxsi fikrimdir. Belə deyək, birbaşa həyətdən marketə. Yəni istehsalat həyətdən marketə. Yəni onun bir dənə istehsal prosesində təbii heç bir qatqı olmadan istehsal olunur və birbaşa gedir marketlərə. Hətta, bax, belə deyək, bu çiyələk məsələsi var. Çiyələk əgər sizin özünüzdə... A, bu sahə çiyələk sahəsidir. Çiyələk, bir də zəhmət olmasa oranı göstər. Çiyələkdir, yerini dəyişdirmişik, dəyişdiririk, sürmüşük də. Bu il indi yenə başlayırıq təzədən əkməyə. Var, ha. Təzədən başlayırıq bunu əkməyə. İndi bu üç illik bağ idi, məhsulu biraz az verirdi. Bunu başladıq, bu il sürdürdük, başqa yerdə saxlamışıq da indi bu ələ gələnə qədər ki, işlədə istifadə edir. Bu da çiyələk sahəsi ilə bunun arası 15 metrədir. Bu konteynerlə çiyələk, çünki zəhmət olmasa bir dənə panorama ilə, bax görəcəksən, bax gördünüz kimi ki, birbaşa sahədən təmizlənir, gedir birbaşa konteyner. Gedir konteynerə. Heç bir, belə deyək də, əlavə qatqı, heç bir şey olmadı. O, heç, ona nə qatmaq olar? Birinci, Ona nə qatırsan, çiyələyi əvəz eləyə bilməz. Bir də üzr istəyirəm, bir sözüm. O çiyələyin, belə deyək də, növü, yerli növdür, yoxsa harcısı xarici növlərdir? Bu yerli növdür, o böyük çiyələklər ki olur, biz ondan bişirmirik. Ancaq yerli çiyələklərdir. Da əsl o, dadı tamı yerində olur. Balaca çiyələklərdəndir, o böyük. Qış çiyələyindən zaten ondan pişirməyə olmaz. Biraz yaxşı alınmadığına görə biz yerli çiyələklərdən istifadə edirik. Bax, görürsünüz, dəyərli tamaşaçılar, əziz istehlakçılar,
o bazarlardan aldığımız el boyda çelək olur. Yəni almadan bir balaca armut boyda çelək olmaz. Yəni deyir ki, aksaqqal da deyir ki, onun mürəbbəsi alınmır. Yəni bax özünüz də görərsiniz. Abad label altında Nübar brendinə gedib yaxınlaşırsınız, alanda və ağzını açanda mürəbbəni görəcəksiniz ki, çələklər balaca-balacadır. Yəni düz deyirəm də bu cür olacaq. Yəni orada görəcəksiniz bunun bax bu məhsulun nə qədər təmizliyini. Deyirəm hətta bəlkə biz gedək bir istehsal prosesinə də bax. Ha, gedək baş. Getdik. Gördüyünüz kimi mən bax bu konteynerin qarşısındayım. Bu konteyner bax görürsüz yuxarıda Abad yazılıb. Masallı rayonunun Əhmədli kəndinin ərazisindədir. Hadi dayının belə deyə də bax bu Hadi dayıya məxsus olan konteynerdir. Hadi dayı axı artıq içəridədir. Belə deyə də proses gedir orada. Biz də gerək ənənəmizə sadiq qalaraq gedək görək konteynerin içində hansı proseslər gedir. Çingiz Cabra. Mən Hadi dayını tanımadım. İstəyirdim deyəm ki, bəs Hadi dayı lazım idi. Hadi dayı artıq belə deyək də geyinib hazır formadadır. Gələ bilər. Ha, bax gördünüz. Deməli, dəyərli tamaşaçılar, bax görürsüz. İndi birazdan öyrənəcəm. Görək burada mənlə tanıdığınız Abadda olan bu Süleyman var idi. Orada nə işləyirdi o? Çincisən bilərsən. Texnolog. Aysan. Belə Süleyman buradadır, yoxsa artıq da onlara burada ehtiyac yoxdur. Bax görürsüz, Hadi dayı mənə deyir ki, baxıl geyin, sonra gir içəri. Belə deyək, burada qanun ham üçün qanundur. Dəxli yoxdur, sizə aparıcı ol, nə olsan o dəxli yoxdur. İçəri girəndə ayağına baxıl geyinib, sonra girməlisən içəri. Çünki bu sənə də aiddir, yəni belə özü rahatlama. Keçək də biz içəri. Tam hazırlıqda, hə? Olar? Hadi dayı deyir, gəlin. Artıq o kulminasiya nöqtəsinə yaxınlaşır. Hansı ərəfədir? Belə deyək, artıq almaları, o hazır əzilmiş almaları töküblər bu aparatın içərisindədir. Aparat yanır, onun istiliyi qalxır. Asakal indi bunun ağzı bağlanıb pişməyə hazırlanır da. Bəli, bəli, bəli. Bağlayın onu biz gözləyək. Bağlayın görək, bağlayın. Əssalam, bu getdi pişməyə. Nə qədər vaxtdan sonra hazır olacaq? Bir saatdan sonra hazır. Deməli, dəyərli tamaşaçılar, mən məcbur bir saatı burada gözləməliyəm ki, bir saatdan sonra mən onun dadına baxım. Elə bilirsiniz, bizim işimiz asandır. Yarım saat ərzində bütün hər şeyi görürsən, amma biz o yarım saatı bilirsiniz. Bax, görürsünüz, bir saat. Orada o dadına mən maksimum bir dəqiqə, iki dəqiqə baxacam. Amma düz bir saat bunu həsrətlə gözləməliyəm. Nə deyək, bizə nə gözləmək? Səbr eləyən dərvişdir, sonda muradına ermiş. Bir saat keçdi, bir saatdan sonra o nə tədir, Vüsal, həsrət Vüsala ərdi, yoxsa həsrət Vüsala satdı, hicran Vüsala, nəsə belə bir cümlə var, düzəldə bilmədim. Amma əsas onu bilirəm ki, artıq mürəbbə hazırdır. Bir dəqiqə, axsaqqal, mən çox üzr istəyirəm. Siz burada nəyə baxırdınız burada? Burada bunun turşuluğun həm də bişib bişməyin dərəcəsi var da, həm turşuluğu, həm o dərəcəni göstərir burada. Hə, orada görürəm, amma o bir hansı kinoda var? Məşdibat kinosunda səhv ki, tarixin hazırlığını yarıya qədər oxumuşam. Ay, tura burada insan başa düşmədim. Yəni bu qədər iş. Mən kimsə bunu göstər, onun nə turşuluğundan, nə də bişmə dərəcəsindən xəbərim olan deyil. Bax, gördüyünüz kimi, Hadi dayı bunun bişmə dərəcəsini və bir də turşuluğunu yox. Birdən əgər onun turşuluğu və yaxud bişmə dərəcəsi standartlara uyğun olmasın, siz nəyiniz sonda? Biz onu arada baxırıq, orada o pəsök dərəcəsi var, əlavə edirik və yaxud. Hə, turşuluğu yerindən, deməli, miqdardan çox olanda siz əlavədən ora şəkər tozu əlavə edirik. Bəli, bəli. Bir də yenidən istəşirərə... Yox, axırda bunu... İkinci axırına baxırdım da görüm biz alınıb elə yox. Hə, biz gözlədiyimizdən də yaxşı alınıb.
Mən indi onun dadına birazdan baxacağam. Onun ağzını bağlayaq. Ağzını bağlayın. Artıq o tam belə deyək də həzmə yararlıdır. Yəni bax bu sözü deyim. Hə, onu da bir şey də əlavə eləyim sizlərə, dəyərli tamaşaçılar. Üzümü tuturam əziz xanımlarımıza. Belə deyək, evə qonaq gələndə bəzən görürsünüz ki, süfrədə mürəbbə qabları var. O qədər yekə olur ki, süfrənin bu birisi başında oturur, o birisi başındakı görmür. Yəni o mürəbbə qabından imkan yoxdur onu görməyə. Bax görürsünüz necə kompakt formadadır. Abad yeni belə deyək də trend gətirir. Bax bunu alırsınız, süfrənin bəzəyidir. Gör necə gözəldir. Bunu qoyursunuz süfrənin istənilən yerinə, ağzını açırsınız. Yediyinizi yeyirsiniz, yeməyinizə nə edirsiniz? Ağzını bağlayırsınız ki, körpə uşaqlardan kənar tutasınız və yad maddələr içərisinə daxil olmasın. İstədiyim yiyib qutarandan sonra da istəyirsiniz bankasını saxlaya da bilərsiniz, üstü tullaya da bilərsiniz. Yəni nədir? Artıq mürəbbə qablarına ehtiyac yoxdur. Xanımlarımız ancaq o balaca qablarda da onları yuyacaqlar. Böyük qabları yumağa ehtiyac qalmır. Çünki abad sizi bax bu əziyyətdən, belə deyək də, qurtarır. Səbirsizlə bu özdə çiyələyi mürəbbəsi gəlib əlmə. Mən indi bunları da götürüb. Onlar da sax bu çöldə degustasiya eləyək. Bəli, bəli. Sözünə baxmaq lazımdır. Bəli. Götürə bilərdik də buradan çiyələyəcəyimi. O birisilərin hamısından götürüb gedirik. Getdi içiniz. Abad labelı altında Nübar brendi. Artıq o ərəfiyə gəldik, çatdıq ki, deməli, biz artıq bunun dadına baxacaq, nəyəcək, degustasiya eləcək. Bax, gördüyünüz kimi, gördünüz, Abad labelı altında Nübar brendi, çiyələk mürəbbəsi. Bax, görürsünüz, burada təhlükəsizlik bandı da var. Yəni, bu odur ki, yəni bunu istehlakçıdan başqa heç kim aça bilməz. Yəni, mürəbbənin dadına baxmaq istəyən bu bandı aça bilər. Yəni, başqa heç kim. Və bunun üzərində yazılıb çiyələk mürəbbəsi, istehsalçı Rəhmanovlar ailəsi, təsərrüfatı, Masallı rayon, Əhmədli kəndi, Azərbaycan. Tərkibi çiyələk, şəkər tozu, su. Və salam. Başqa heç bir şey yoxdur. Bu tərəfdə də ingilis dilindədir. Made in Azərbaycan brendi. Bax, görürsünüz, Made in Azərbaycan. Bir Azərbaycan məhsuludur. Gördüyünüz, Abad labelı altında olan Nübar brendi. Gedirsiniz marketlərdən, alırsınız, dadına, tamına baxırsınız. Bax, bu gördüyüm, əlində gördüyüm çiyələk mürəbbəsi. Bu çiyələk cemi. Mən şimdi oxu göstərə bilərsən, bilməyəsən. Var. Olanda çiyələk cemi. Bu birisinizə üstünə heç bir etiket vurdurmadım. Artıq görünən dağın dibi yaxın olardı. Nəsə belə bir atalar sözü var. Yəni, bunu orada bildim ki, almadı. Yəni, bunu həyətdən təmiz yığılıb və bunun içində doldurulub. İndi biz bunu neynirik, dadına baxacaq. Belə eləyək. Hər verilişin sonunda Yapon qardaşlara öz iradlarımı bildirirəm. Bax, bu kameranı düzəltmişsiniz, mikrofonu düzəltmişsiniz. Nə olar? Bax, görüntünü çatdırdığınız kimi, rəngi çatdırdığınız kimi bu dadı tam da çatdıra biləydiniz. Keşkə mən tamaşaçılarımıza bax, bu mürəbbənin o dadını, bu cəmin dadını sizə çatdıra biləydim. Səhər məktəbə gedən, günorta, yox, əsas səhər, birinci növbə uşaqlara deyirəm, evdə valideynlərinizdən tələb eləyin. Bax, bu cəmlə, səhər onu tez bazar çörəyinin üstünə çəkib, elə yiyə-yiyə məktəbə gedin. İnanın ki, o həm zəkanızı gücləndirəcək, şirinisi çoxdur, həm də təmiz təbii daddır. İndi əsas məsələ çiyələyə keçirəm. Bax, indi bunu görəcəksiniz, bandını da özüm açacam. Dadına söz ola bilməz. Bax, bu gördüyünüz, bax, burada yediyim çiyələk cəmini və bir də çiyələk mürəbbəsi fonunda olan sahədən yığılır birbaşa konteynerə. Konteyner orada da ağaçdan arasında göstərə biləcək, bilməyəcək.
Yəni də belə deyək də başqa bir məsafə yoxdur. Oradan birbaşa konteynerə, konteynerdən də biçərək qablara, oradan da hara Bakıdakı mağazalara və oradan da istehlakçının birbaşa ünvanına. Hacı, təşəkkür edirəm bax bu göstərdiyiniz əziyyətə görə. Sağ olun, çox sağ olun. Minnətdarıq. Biz də bunda böyük bir iş bildik ki, xidmətçiyik, xidmət edirik də əlimizdən gələn təmizkarlığla, təmiz məhsulla çalışacaq ki, bundan da halal məhsul pişirək, istehsal edək, yetişdirək. Xalqımıza, balalarımıza bunu biz başa düşürük ki, bu bizim övladlarımız bundan yiyəcəklər. Canınızı sağ eləsin. Bayaqları aqsaqqal demişdi, yadınıza gəlir ki, çiyələklər balaca çiyələklərdir, yerli çiyələklər. Yəni o yekə alma boyda olan çiyələklərdən deyil. Adı iyi gəlir, amma dadı yoxdur. Yəni kardon yiyirsən. Amma bu sırf yerli xırda çiyələklərdəndir. Və çox da dadlıdır. Dəyərli tamaşaçılar, hər bir verilişimizin əvvəli və sonu olduğu kimi, hər bir işin əvvəli və axırı olduğu kimi, bugünkü verilişimizin də yarım saat əvvəl salamlaşmasıydı, artıq sağollaşma prosesidir. Sağollaşırıq ki, gələn verilişlərimizdə sizlərdən salamlaşaq. Özünüzdən müğayət olun. Bir də ki, çalışın, ağzınızı şirin saxlayasın. Sağ olun.